Mayın 6-sında Bakı Apellyasiya Məhkəməsində hakim Sahibxan Mirzayevin sədrliyi ilə hüquq müdafiəçisi Vidadi İskəndərovun barəsində Nəsimi rayon məhkəməsinin 2 may 2011-ci il tarixli qərarından verilən apellyasiya şikayətinə əsasən kesilməli olan məhkəmə prosesi təxirə salınıb. Hüquq müdafiəçisinin vəkili Akif Əlizadənin məhkəmədən sonra Objektiv TV-yə verdiyi məlumata görə prosesin təxirə salınmasının səbəbi Vidadi İskəndərovun məhkəməyə gətirilməməsidir və hakim növbəti prosesi 10 may saat 16:00-a təyin edib. Xatırladaq ki, hüquq müdafiəçisi Vidadi İskəndərov İctimai Palatanın 17 aprel 2011-ci ildə sahil bağında təşkil etdikləri mitinq zamanı saxlanılıb və 15 sutka müddətinə inzibati qaydada azadlıqdan məhrum edilmə cəzasına məhkum edilib. Mayın 2-sində isə ona qarşı ötən il keçirilən parlament seçkilərinə müdaxilə ittihamı ilə cinayət işi qaldırılıb, haqqında 2 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.